Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanın təqdim etdiyi sülh təkliflərinə cavab verib. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin bəyanatında qeyd edilib. Bildirilib ki, rəsmi İrəvan Birləşmiş Millətlər Təşkilatı nizamnaməsinə, mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt və Helsinki yekun aktına uyğun olaraq Ermənistan və Azərbaycan arasında sülh sazişinin imzalanması üçün danışıqların təşkili ilə bağlı ATƏT-in Minsk qrupunun həmsədrliyinə müraciət edib. Xatırladaq ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov bir neçə gün öncə Bakının İrəvana münasibətlərin normallaşması ilə bağlı 5 bəndlik yeni təkliflər paketi təqdim etdiyini və cavab gözlədiyini bildirib.